Office proqramlar paketinin içində bir lövhədə yazdığım kimi, mətn redaktoru kimi Microsoft Word var. Həmin o proqramın görünüşü də ekranda açıqdır bu dəqiqə. Biz proqramı açan kimi o bizə bir dənə proqramımıza ad verir. Proqram, yəni sənədimizə bir ad verir özü. Sənədin adı olur Document 1. Bunu özü verib. Təbii ki, biz bunu yaddaşa saxlayanda bunu dəyişdirə bilərik, başqa bir ad verə bilərik. Amma özü hələ ki, buna Document 1 deyilən bir ad verib. Burada da həmin proqramın adı yazılıb. Microsoft Word, yəni Word proqramıdır bu dəqiqə ekranda görsənir. Bu yuxarı sətir Windows-dan bilirdik. Nə idi adı? Başlıq sətri. Bu düymələr də adlanırdı idarə etmə düymələri. Hansı ki, minimum kiçiltmək, belə formada kiçiltmək, maksimum böyütmək, bağlamaq, bu ikisi də vurursaq bağlanacaq. Burada da bu düymə isə Word-ün işarəsi olan bu düymə isə üzərində 2 dəfə vursaq Word proqramı bağlanacaq. Yenidən vuraq açaq. Üzərində bir dəfə vursaq isə belə bir menyu açılır, hansı ki bu idarə etmə düymələri burada da göstərilib. Restore, yəni minimum kiçiltmək. Move, hərəkət elətdirmək, klaviaturadan vururuq, yerini hərəkət elətdirir. Size, ölçüsünü dəyişdirmək, vururam, ekranın, pəncərənin ölçüləri artır, azalır. Klaviatura ilə bəli. Minimize, minimum kiçiltmək, yəni aşağı yığmaq. Bir də var burada maximize, maksimum böyütmək, bir də var close. Gözən, close obrislərə baxmış qara hərflərlə yazılıb. Yəni bunun üzərində 2 dəfə vuranda o işi icra eləyəcək. Gələcək gəlir Windows'a demişdim ki, bəli, papkada da var, Word-də də, adi faylda da var. Bunun üzərindəki niyə open qara ilə yazılıb? Çünki üzərində 2 dəfə vuranda o işi icra eləyir, ona görə. Yaxşı, bu hissə adlanır cəld müraciət paneli. Yəni burada istədiyimiz formada əmrləri qoya bilərik. Yəni istədiyimiz formada yığa bilərik, bəzilərini silə bilərik, bəzilərini yerləşdirə bilərik, yerlərini dəyişə bilərik. Bunun üçün biz burada bunun yanında bir dənə ox işarəsi var, vururuq. İstədiyimiz əmri buradan seçirik. Qabağında işarə varsa, deməli o burada var. Qabağında işarə yoxdursa, o burada yoxdur. Məsələn, printin qabağında işarəsini götürəndə buradan görürsən print itdi. Və yaxud da new-nun qabağında bu ağ vərəqə bir dənə fikir verin. New-nu götürən kimi ağ vərəq oradan silindi, getdi. Əgər istədiyimiz funksiya burada yoxdursa, onda daxil oluruq more commands deyilən bir bölmə var. Yəni daha çox əmrlər. Oraya daxil oluruq. Burada bizə artıq mənim Word-ümdə olan bütün əmrləri burada göstərir. Bu mənim o yuxarıdakı siyahımdır. İstədiyimi buradan silə də bilərəm. Buradan istədiyimi ora əlavə də eləyə bilərəm. Məsələn, cut, copy, redo, undo, save, table var. Məsələn, fontu əlavə eləyək. Find'ı əlavə eləyək. Məsələn, open'i əlavə eləyək. Görürsən, siyahı artır. OK düyməsini vurub çıxırsan, həmin onlar nədirsə, hamısını font, find, bir də open düymələri burada artdı. Aydındır? İstəmədiyimizdə bura gəlib, seçib remove, find'ı da remove, fontu remove, table, cut, copy 3 dənəsi qalsın. Çünki standart olaraq 3 dənə olur. İndi siz evdə gedib ilkin olaraq açanda 3 dənəsini görəcəksiniz. Aydındır? Sonra yenə daxil oluruq. Burada bir dənə də bölmə var. Show below the ribbon. Ribbondan aşağıda göstər. Gəlin əvvəlcə baxaq görə ribbon haradır ki, ondan aşağıda göstərəcək. Burada home, insert, belə menyular var. Mən vurduqca görürsünüz bütün menyu dəyişir. Burada vurduqca bütün menyu dəyişir. Bunlara home lent deyirlər. Home lent başlığı. Home ribbon başlığı da deyirlər. Ribbon elə ingilis dilində lent deməkdir. Tab da deyə bilərlər. Rus dilində vыкладка. Yəni home tabı, insert tabı, page layout tabı, reference tabı, aydındır? Və yaxud da lent başlığı deyirlər. Yəni, bu bir lent başlığı, yəni ribbondur. Mən indi show below the ribbon deyəndə ondan aşağıda nəzərdə tutur. Yəni görürsən burada yoxdur artıq. Yerini bura dəyişib. Buradan indi vuranda görün nə yazıb? Show above the ribbon. Ribbondan yuxarıda göstər yəni. Vursaq, de yuxarı qalxdı. Aydındır? Davam eləyək. Sonra burada xətkeş var. Xətkeş sual düşə bilər ki, ekranın harasında yerləşir? Yəni vərəqimizin yuxarısında və solunda.
Bunlar isə çevirici zolaqlardır. Yəni vərəqimizi tam şəkildə görmək üçün aşağı yuxarı bunları hərəkət elətdirə bilərik. Çevirici zolaqlar sual düşə bilər ki, ekran arasında yerləşir. Sağda və aşağıda. Hal-hazırda aşağıda yoxdur. Niyə? Çünki mən ekranımı tam olaraq görürəm deyənə aşağıda yoxdur. Mən indi buradan miqyasını artırsam, bax buradan miqyası artıra bilərəm. Görürsünüz, indi ekrana tam sığışmadığı üçün bu da burada yarandı ki, biz sənədimizi tam ekran boyunca görməyimiz üçün. Miqyasdan danışmışkən, miqyas burada kiçildib böyüdə bilərik sənədimizi. Ən böyük miqyas 10%-dir, ya daha doğrusu ən kiçik olanı. Ən böyüyü isə 500%-dir. 10%, 500%. Bunlar da görünüş rejimləridir. İndi biz onları videoya çatanda daha geniş danışacağıq onlardan. Görünüş rejimləridir. 5 dənə görünüş rejimi var və videoda da var onlar. İndi onlardan bir-bir danışacağıq vaxtı gələndə. Burada isə page 1 of 1, yəni bir səhifəlik bir sənədimin birinci səhifəsindəyəm. Vəziyyət sətridir bu. Yazıda gəlir, papkada da var idi ən aşağıda vəziyyət sətri. Word 0, yəni heç bir söz yazılmayıb burada. Bir də yazı klaviatura dili də ingilis dilindədir. Yaxşı, davam eləyək. Ən birinci şöyle başlayırıq fayldan. Şöyle bu sənədim hal-hazırda havadadır. Yəni yeri yurdu bilinmir. Çünki mən bunu bir dənə bağlayım. Buradan vurub açmışam. Yəni proqramı işə salmışam. Hələ bilinmir ki, bu sənəd, içinə yazı yazsa, bu sənəd hara gedib düşəcək. Hələ o bilinmir. Mən buradan save as düyməsini sıxmaqla bunun yerini belirləyə bilərəm ki, hə, mən bu yerləşsin ekranda. Adı da olsun, məsələn, Bakı. Bakı. Buradan onun tipini seçə bilərəm ki, hansı tipində, PDF-dəmi, RTF-dəmi, TXT-dəmi, yaddaşda saxlayayım. Word, Document X var, DocX. Bir də var, Doc var. 2003 və yaxud da 2007 və daha yuxarı illər. Bəli. Formatını dəyişə bilərəm buradan, tipini, yerini dəyişə bilərəm, adını dəyişə bilərəm. Save düyməsini sıxsam, artıq mənim ekranımda, bunu da bağlayaq. Bakı adında bir dənə sənəd yarandı. Bunu vurub açsaq, bəli, həmin sənədimdir. Artıq burada dokument bir adı yox. Yazıda gəlsə, burada dokument bir adı var idi. Artıq sənədin öz adını bura verib, Bakı adını. Bu save düyməsi isə, bunun qısa yol düyməsi F12-dir. Məsələn, klaviaturadan vururam F12, save as pəncərəsini açır. F12. Burada save düyməsi isə, sən burada nəsə bir dəyişiklik eləyəndə, bunu X-in vurub bağlayanda sənə deyir ki, dəyişiklik yolunda ola yaddaşı saxlayaq, yoxsa yox. Sən tutaq ki, don't save desən, elə əvvəlki versiyada yadda saxlayacaq, bunları yaddaşda saxlamayacaq. Amma sən save-i vurub, sonra X-i vursan, səndən də soruşmayacaq ki, yaddaşda saxlayaq, yoxsa yox. Çünki saxlanı eləyib, sonra X-i vurdun axı. Da yaddaşı saxlayıb da. İndi belə bir şey eləyək. Sənədimizi açaq. Dəyişiklik eləyək. Gələk buradan save düyməsini vuraq. Fərq yoxdur. Bununla bu eyni şeydir. Save düyməsini vuraq. Təzədən dəyişiklik eləyək. İndi X-i vuranda məndən soruşacaq, saxlanı eləyim yoxsa yox. Bəli. Çünki save-dən sonra dəyişiklik elədim. Ona görə məndən istəyəcək. Aydındır. İndi bunu bağlayaq. Sıfırdan bir dənə sənəd açaq. Bu yeri yurdu bəlli olmayan havada bir dənə sənəddir. Mən gəlib buradan save düyməsini vuranda bu neyəcək? Harda saxlandı olacaq? Yox, bu bilinmir axı hardadır. Bu hələ havadadır. Yeri yurdu bilinmir. Bəli, save düyməsini vuranda bax, mənə save as pəncərəsini açacaq ki, harda saxlanı eləyək, hansı adla saxlanı eləyək, hansı formatda saxlanı eləyək. Amma mən save vurmuşam, amma save as vurmamışam. Sadəcə olaraq yeri yurdu bilinmədiyi üçün mənə save as açdı ki, yəni harda saxlanı eləyək. Yaxşı. Davam eləyirik. Bunu bağlayaq. Bakını açaq. Yox. Bir dənə təzəsi var idi, görək onu. Baxda.
Yaxşı, yox, bunu açaq. Yaxşı. Fayldan save as. Baxaq görək başqa nə iş görə bilirik. Uşaqlar, burada tools deyilən bir menü var. Onun üzərində sıxıram. Burada general options var. Burada password to open. Açmaq üçün parol. Mən sənədimə parol qoya bilərəm ki, sənədim açılanda parolla açılsın. Yazıram 1, 2, 3. Burada da yazıb ki, password to modify. Dəyişdirmək üçün olan password. Onu da qoyuram 4, 5, 6. OK düyməsini sıxıram. Açmaq üçün olan parolu məndən təkrar istəyir. 1, 2, 3. OK. Dəyişdirmək üçün olan parolu məndən təzədən istəyir. Onu da qoyuram 4, 5, 6. OK düyməsini sıxıram. Save sıxıb çıxıram burada. İndi mən bunu açanda baxın, məndən parol istəyir. Yaxşı, bu bizdən açılanda parol istəyir. Yazırıq 1, 2, 3. Yəni açmaq üçün olan parolumuzu biliriksə, imam bu sənədimizi aça biləcəyik. Yəni, açmaq üçün olan parolu bilmiriksə, ümumiyyətlə bu sənəd açılmayacaq. Tamam, məsələn, mən qoymuşam, siz atabilirsiniz. Yox. Mənim bir görürlər. Sən necə görsən məni? Nurcahan kimi görsən. Yox, mən bilirsiniz. Yox. Unudan da içinə dair, bu sənəd unudan. Bəli, bu sənədi unudan get. Tutaq ki, bunu bilirsən, indi ikincini istəyir bizdən, dəyişmək üçün olan parolu. Onu unutmuşuq və yaxud da kiməsə vermirsən, demirsən onu. Ya sənin kompüterində kimsə gəlib birincini bilir, amma ikincini bilmir. Bilmirsə, burada bir düymə var, read only deyilən bir düymə var. O düyməni sıxanda, yəni oxumaq üçün aça bilər. Əgər parolu bilirsə bu adam, mənim sənədimi deməli açmaq olar, amma dəyişdirmək olmaz. Açacaq, oxuyacaq. Mənim sənədim açılır. Açılır. Bəli, bunu da print zad eləmək olar. Şöyle bunu print eləyə bilərsən, dəyişdirə bilərsən. Hər bir şey eləyə bilərsən. Dəyişdirə. Ctrl A, delete, sil getsin hamısı. Yaddaşda qalır. Amma mən bunu indi bu yeri bilinir da, bu yaddaşdadır. Mən bunu amma save düyməsini vuranda deyir ki, bu faylın üzərində olmaz. Başqa yerdə saxlanıt eləyə bilərsən. Bu faylın şu an üzərində olmaz. Şu an demişdi ki, mənim də nə oldu? Təzəsini elə. Tədəsini yaradır da. Şu an demişdi ki, mən bunda bunun nə parolun da heç bir önəmi yoxdur ki. Şu bu parol bu faylın özünün orijinallığını qoruması üçündür. O ikinci qoyduğumuz parol password to modify. Orijinallığını qorumaq üçün. Yəni o faylın heç nə olmayacaq mənim. Heç bir nöqtəsi də dəyişməyəcək. Amma da onun open üçün olan parolunu bilən adam bunu dəyişdirib başqa cürdə saxlanıt edir. Çünki mənim faylımı aça bilir bu adam. Aça bilirsə, deməli başqa cürdə saxlanıt eləyə bilər. Sən əgər ümumiyyətlə faylın heç nə olmanı istəmirsən, birincini də demə heç kimə. Aydındır? Onları silmək də istəyiriksə, gəlirik save as-dan, tools'dan, general options'dan. Gəlin bunu biz bağlayaq, yenidən açaq. Çünki iki parolun ikisini də yazaq. 1, 2, 3, 4. Daha 500. 4, 5, 6. Hər ikisini açdıq. Gəlirik buradan save as-dan, options'dan. Silirəm. Bunu da silirəm. Bunu da silirəm. OK. Save X. İndi açıram. Da parol zat istəmir. Çünki onları sildik. Open. Bu kompüterimin yaddaşında olan əvvəlcədən hazırlanmış sənədlərin açılması üçündür. Məsələn, bu sənəd qala-qala ekranda olan bir dənə başqa sənədi, məsələn, Bakı haqqında yeni. Open vursaq, düz ona da parol qoymuşduq biz. Boş sənəddir. Görsən, bu sənəd qala-qala başqa bir sənədi açdı. Close düyməsini vuranda nə olacaq? Nəyə bağlayacaq? Çünki burada exit də var. O bəyaz ikinci sənəd. Yox, bir dənədir gördüm. Bir dənə açıqdır. Necə? Bunu, yəni belə olacaq. Baxırıq, hələ başlamamışıq. Baxırıq. Close vursaq, sənədi bağlayır. Sənədi. Ona deyirlər, sənədin bax. Proqram açıq qalıb. Görürsən, Word proqramı açıqdır. Exit vursaq isə proqramı bağlayır.
Yəni proqram açıq, sənəd açıq vəziyyətdə exit vurar. Yəni bu x-lə bu x eynidir. Bunu vurmaq elə bunu vurmaq deməkdir. Aydındır? Bir var sənədin bağlanması, bir var proqramın bağlanması. Info isə bizim sənədimiz haqqında bizə məlumat verir. Məsələn, burada yazılıb neçə səhifədən ibarət, neçə sözdən ibarətdir. Bir də burada icazələr var, permission. Biz burada sənədimizi parola da qoya bilərik, dəyişdirmək üçün olan parola da qoya bilərik. Bəli, yaxşı kimi onları buradan da eləyə bilərik. Recent, ən son açılmış sənədlər, ən son açılmış yerlər, papkalar yəni. Burada da yanında sancaq işarələri var. Pin eləmə. Yadınıza gəlir, bu proqramlarda da var idi ki, papkanı, proqramı pin edirdik. O proqramı lap bir il açmasan da oradan tərpənir. Məsələn, pin eləsək, bu burada sancaqlanıb. Yəni, bu sənədi 10 il açma, yenə də bu sənəd burada qalacaq. Aydındır. Vursaq bir dənə də əvvəlki vəziyyətinə qaytaracaq. Sonra, new isə yeni sənəd yaratmaq istəyiriksə, məsələn, boş sənəd yaratmaq istəyirsə, elə bu seçilib, bir dənə create vuracaq, bir dənə boş sənəd yaradacaq. Yəni, bu Bakı sənədi qala-qala, bir dənə başqasını yaradacaq. Bu yenə havadadır, yeri yurdu hələ ki bilinmir. Bağlayaq bunu. New-dan sonra uşaqlar şablon sənədlər də aça bilərik. Məsələn, internetlə, Office.com-la əlaqə saxlayır. Bir dənə şablon sənədləri bu burada bizə göstərir. Əgər sən belə bir şey düzəldəcəkdinsə, məsələn, belə də futbol haqqında, belə bir şey düzəldəcək, basketbol haqqında. Belə bir şey düzəldəcəkdinsə, şəkilli zadı, başlıq zadı hazırdır. Bir dənə arxasına məlumatı yazıb gedəcəksən. Şablondur bu. Və şablon formasında. Yəni əvvəlcədən hazırlanmış. Bunlar müəllim internetdən sizə, yəni bu internetlə əlaqəli olanda icazə verirlər. Niyə vermir? Şeydən ətrafla aktiv olunmuşlar, boş olanda. Məndə piratın deyil də, məndə orijinal. Kesirik printə. Print uşaqlar çapa göndərmək üçün. Bu bir düymədir, vuracaq, çapa çıxacaq. Amma bu isə kopyaların sayıdır. Neçə kopya çapa çıxmağını istəyiriksə, buradan onları artırıb azalda bilərik. Bu isə hansı printdən çapa çıxmağını göstərmək üçündür, hansı printerə çapa getsin. Bir də neçə səhifəsi çapa çıxsın. All page olsa, bütün səhifələr. Print selection olsa, seçilmiş hissə. Niyə aktiv deyil? Niyə yoxdur? Bəli, seçməmiş. Nəsə, ola bilər ki, bir dənə sözü belə seçərsən. Ancaq o çıxacaq çapda. Print vursaq, ancaq o seçilmiş hissədəndirsə, o çapdan çıxacaq. Sonra print selection eləsək, indi ancaq o seçilmiş hissə çapdan çıxacaq. Print current page. Tərcümə eləyin. Cari səhifənin çapı. Cari səhifə nə deməkdir? Tutaq ki, 100 dənə səhifəm varsa, kursorum haradadırsa, yəni hansının üzərində işləyirdimsə, tutaq ki, 25-ci səhifənin üzərində işləyirdim, yəni kursor oradaydı. Gəlib buradan, home-dan, print-dən, buradan current page qoyub, print düyməsini sıxsaq, həmin o 25-ci səhifə çapa çıxacaq. Ancaq o səhifə. Bu da custom range. Nə deməkdir custom range? Hansı səhifələr, hansı səhifələr olur? Bəli, yəni istifadəçinin istədiyi bir aralıq, diapazon yəni. Məsələn, mən burada yazıram 1-5 vergül 10 vergül 11 vergül 15 vergül 20-25. Hansı səhifələr çapa çıxacaq? 20-25 də daxil olacaq. Yoxsa 20-25 aralığı bir ki 1-5 aralığa 1-5 özləri olmayacaq. Olacaq. Mən 1 də olacaq, 2 də, 3 də, 4 də, 5 də. Sonra keçəcək 10, 11, 12, 12 yox, 15. Sonra 20, 21, 22, 23, 24, 25. Və daxil olmaqla. Say olaraq neçə dənədir? 1-dən 5-ə kimi 5 dənə. 16, 11, 7, 15, 8. Bir də var 20-dən 25-ə. Neçədən olar 20-dən 25-ə?
Yox. 6, 20-də var. 6 dənə. Çünki 20-də daxildir, 21, 25 də daxildir. Şöyle çıxıb üstünə bir gəlirik belə diapazon aralıq olanda. 25-dən 20 çıxırıq 5, üstünə də bir gəlirik 6. Bir 8 də nə idi? 14 dənə. Sən necə deyirdin? Yəni 5, bu da 6, 11, 12, 13, 14 dənə. Birden 6'ya satılır. Birdən 5-ə. Aydındır. Yaxşı, davam eləyək. Print one side nə deməkdir? Ancaq bir dənə səhifə çapa çıxacaq. Yəni bir üzlü çapa çıxacaq. Bir səhifə yox ha, bir üzlü. Yəni A4-lərin ancaq bir dənə üzündə çapa çıxacaq. Bir tərəfləri boş ağ qalacaq. Amma burada both side eləyəcək, yəni iki üzlü. Onda həm bu üzlə çapa çıxacaq, həm də digər vərəq bu üzlə çıxacaq. Bu, bəli, ardıcı şəkildə. Onu özü içəridə eləyəcək, yoxsa biz onu çıxandan O printerdən asılıdır. Elə printer var ki, vurursan elə iki üzlü biri başa çap edir, heç nə gözləyib eləmirsən. İki tərəfdən də eyni anda çap edir, çıxardır. Elə printer var ki, çap edirsən, ancaq görürsən ki, bir üzlü çıxardıb, 1, 3, 5, 7, 9, tək üzlərini çıxardıb bir üzə. Burada yazır ki, get onu çevir. Çevirməlisən, qoymalısan ki, təzədən cüt üzləri, o birisi üzləri çıxartsın. Printerdən asılıdır. Sonra, collated nə deməkdir? Təsəvvür eləyək ki, bizim 5 dənə vərəqimiz var. 3 kopya çıxartmaq istəyirik ondan. Collated qoyub print eləyəndə necə çıxacaq? 1, 2, 3, 4, 5. Ta ki, tələbələrə verəcəyik bunu. 5 dənə çıxdı, tikdik, verdik tələbənin birinə, getdi o. So, yenə çıxır 1, 2, 3, 4, 5. Tikdik, verdik o bir tələbi, o da getdi. 3 kopya vermişdik. Təzədən 1, 2, 3, 4, 5. Çıxdı, tikdik, verdik bir dənə tələbi, o da getdi. So, axırıncı tələbə gələn deyir ki, mənim siz haqsızlıq edirsiniz, birinci tələbəni birinci yola salarsınız, mən gecikirəm. Gələn dəfə bunu collated yox, qoyursan uncollated. Üçünə də deyirsən ki, dayanın gözlüyün burada. Sonra böləcəksən az. Yox, bölməyəcəm. Çapdan çıxanda necə çıxacaq? 1, 1, 1. Deyirəm ki, ala bu birinci vərəqlərimiz. 2, 2, 2. Bu ikinci vərəqləriniz. 3, 3, 3, 4, 4, 4, 5, 5, 5. Evdə tikərsiniz, getdiniz. Aydındır? Sonra orientation bunun vərəqinin dikinə və yaxud yatay formasında olmasıdır. Orientasiyası deyirlər buna. Vərəqin orientasiyası. Yəni düz dayansın yoxsa belə yatay formasında. Buna ingiliscə deyirik ki, portret və yaxud da landscape. Rus dilində də portret və yaxud da albomlu. A4 də, yəni çapdan A4 vərəqdə çıxsın, A3 vərəqdə çıxsın, vərəqin növləridir bu. Mərcin nədir? Mərcin sözü, indi onu çox işlədəcəyik biz. Və bunun bu kənarındakı boş sahələr var, boş. Hansı ki, kənar, dərkənar deyirik ona, dərkənar. Yəni bu boş sahələr, hansı ki yazılmır ora, onların təyinidir. Məsələn, normal qoyanda gözü biraz enlidir. Narrow qoyaq, gözü biraz kənara sıxıldı. Gördünüz, yazı biraz kənara doğru sıxıldı. Bu nədir? Bir dənə vərəqimin 1 A4-də çıxması, 2 vərəqimin 1 A4-də, 4 vərəq, 6, 8, 16. Bəli, bu şparaqa kasada hazırlamaq üçün, bəli, yaxşıdır. Bəlkə nəsə bir mövzudur. Çapdan çatmaq istəyəndə 8 dənə qoyursan. Yəni 8 dənə vərəqin, yəni bir dənə A4-ün üstündə belə 8 dənə vərəqin olacaq belə. Məsələn 4 dənə belə, 4 dənə belə, 4 dənə belə, 8 dənəsi çıxacaq buradan. 16-dan qoysan 4-ü belə, 4-ü belə, 4-ü belə, 4-ü belə. Aydındır? Çıxacaq, sonra balaca formada şparaqa kimi istifadə edə bilərsiniz. Bu rəqəmləri əzbərləyin, başqa rəqəm yoxdur çünki. 1, 2, 4, 6, 8, 16. 2-yə vura artırırıq. Bir dənə burada 4-dən 6-ya keçəndə olmur. Bir dənə artır ki, artıqdır burada. 1, 2, 4, 6, 8, 16. Bu necə düşə bilər ki, məsəl üçün? Yəni necə? Hə, deyə bilər ki, aşağıdakılardan hansı sayda və ya aşağıdakı hansı rəqəmlərdən 1 A4-də vərəq çıxartmaq olar. Sən ancaq bu rəqəmləri seçməlisən. 1, 2, 4, 6, 8, 16. Aydındır? Bu PowerPoint-da da var bir də. Orada amma başqa saydır. 1, 2, 3, 4, 6,
Bir də 9 var. Orada elədi. Onda sən elə bir şey çıxmır. Hə, bir dəfə sınaqda düşmüşdü o. Bəli, sınaqda düşmüşdü. İndi sizə sual verirəm. Onunla da yekunlaşdıraq. Kopyaların sayı uşaqlar 4-dür. Burada da belə bir custom range var. Yazmışıq. Bunu bir hesabladıq nə eləyir. Bunu da uşaqlar eləyirik both side. Bu da isə qalsın elə birin birə hələ ki. Print düyməsini mən vursam, mənim neçə dənə A4-üm istifadə olunar? Değil mi? Dedi. Orada sayıca 10 saniye yarısı gelir. Onu da 4'e vuracağım. Mesela 14 28 dense den 14'ü 7, 7'nin de 4'ü 28. Düzdür değil mi? Burada tez hesapladım. Təsdiqləyirəm. Səhvdir. Nə olacaq? Başqa cavab varmı? Yani onu değiştirdim. Bu 14 dənə deyildi, 14 dənə vərəq. Bu da both side deməmişik, yəni 200-dür. Deməli hələ kopyada da fikir verməyin. Neçə dənə vərəq çıxacaq? 7 dənə. Yəni bir üzü bir dənə bura, bir dənə bura, belə 7 dənə A4 lazımdır ki, 7 dənəsi çıxsın. Amma 4 dənə də kopya var axı. Ona görə o həmin 7-ni vurursunuz 4-ə ki 28 dənə eləsin. Bəli. Niyə Elham 28 deyil? Hətta Nurcahan da 28 deyil. Mənim o hətta sözünü heç sevmirəm. Yaxşı. Bu suala baxın, bu çətindir. Burada gəlirik bir dənə buradan range dəyişək. Bunu 25-dən elə 27 eləyək. Bunu gəlirik 8 eləyirik. Both side eləyirik. Bir də 4 kopya. İndi neçə dənə çıxar? Neçə vərəqim A4-üm istifadə olunur? 18 Eğer boz eğlendiniz ben yine. Bəli. Bir de ne değiştiniz ben? 4 tane. Böyle güzel. Nurcan razısan icatla. 8 dənə olacaq. 8'de 4'üm var. 8 olacaq. 16 bölü 8-də. Evet. Sonra 16 bölü 8. Bəs 200-dür də axı. Aldım mı? De both side. Aldım. Şimdi test ediyorsunuz göremedik. Hemen bunu. Onda 2 verəcək, deyil. Yox. 2 böləcəkdir. Baxırıq. 16 dənə vərəqdir. Əvvəlcə birinci bura baxın həmişə. 8 dənə demir bir üzdə. Deməli bunun bir üzündə 8 dənə olacaq. 16 dənədən 8-i bir üzdə, both side olduğuna görə 8-də o birisi üzdə. Bir dənə vərəq getdi. Yəni bir dənə bunun hamısının çıxması üçün 1 A4 bəsdir. 4 dənə də kopyadır deyənə 4 dənə verək. bəli 4 dənə A4 istifadə olunacaq. Amma düz dedim 2 böl. Yaxşı, başqa bir sual. Bunu eləyirəm 16, heç nə dəyişmirəm. Neçə A4-üm istifadə olunur? Yenə 4. Yine 4 var. Bir tane boş var da. Both side daxı. Orada boş var. İki de. Ayakta da Çok çok. 4 var. Bəli, 4-dür uşaqlar. Belə vəziyyətdə 16 dənə vərəq, 16 dənə vərəq. Hamısı çıxır bir dənə A4-ün bir üzünə. Nə olsun ki biz both side qoymuşuq? Yəni təzədən təkrarən o birisi üzünə çıxa bilməz axı eyni vərəqlər. Onda o kopyanın, ikinci kopyanın vurdu o şeye. Yox, özü yəni təsəvvür et ki bu birbaşa çıxardan printerdir. Bir üzlərini ağ çıxardacaq. Nə olsun ki biz both side eləmişik? Bir üzlərini ağ çıxardacaq. Yani o dağımın Bəli, kopyaların sayından az ola bilməz heç vaxt. Aydındır? Belə məsələ düşəcək belə. Bəli, məsələ düşəcək. Yaxşı, burada saxlayaq uşaqlar bunu. Save and send bölməsi isə fayl menusundan. Burada biz sənədimizi yaddaşa verib mail vasitəsilə kiməsə göndərə bilərik. Help menusu isə bizdə burada həmin Office proqramlarının işlənməsi barəsində biz internet vasitəsilə Office proqramlar paketinin özünün bir saytı var. Oradan daxil olub biz məlumatlarımızı, yəni suallarımızı oradan öyrənə bilərik.
və həm də burada göstərilir ki, bizim Office proqramlar paketi hal-hazırda yüklənmiş Office proqram paketinin içində hansı proqramlar var və o hal-hazırda yəni aktiv lisenziyalı bir proqramdır yoxsa yox. Onlar da burada göstərilib. Sonra Options bölməsi var. Options bölməsində belə bir pəncərə açılır. Biz buradan nə işlər görə bilərik? Ümumiyyətlə, faylda olan Options bölməsindən biz yalnız Word proqramının menüsunda, hətta bir yadınıza gəlirsə, biz proqramımıza başlayanda burada yuxarıda cəlb müraciət panelinin içində düymələri əlavə edəndə buradan qısaca olaraq, bir dənə bunu bağlayayım, buradan qısaca olaraq həmin bölməyə keçmişdik biz, More Commands. Həmin pəncərə elə fayl menüsunda yerləşən bu Options pəncərəsi ilə eynidir. Sadəcə birbaşa həmin bölmə olaraq buranı açmışdıq, Quick Access Toolbars hissəsini açmışdıq və biz burada həmin o cəlb müraciət panelinə öz düymələrini əlavə eləmişdik. Deməli, fayl menüsunun Options bölməsində yerləşən bu pəncərə vasitəsilə biz sənədimizdə dəyişiklik eləyə bilmərik. Yalnız proqramımız üzərində bir dəyişiklik eləyə bilərik. Yəni, proqramımızın xüsusiyyətlərini dəyişə bilərik. Proqramımızın menüsunda dəyişiklik eləyə bilərik. Proqramımızın bu lent başlıqlarında, lent tablarında və qruplarda o menyuların içərisində dəyişikliklər eləyə bilərik. Yəni, proqramımızın xüsusiyyətini dəyişə bilərik. Bir-iki nümunə göstərim sizə. Məsələn, burada General bölməsində burada rəng var. Yəni, bizim bu proqramımızın bu boz hissəsinin rəngini biz dəyişib, məsələn, qara qoya bilərik. Mən buradan onu dəyişim. Sonra onu geri qaytaraq. Bir də Options bölməsində bizə ən çox sual düşə bilən yerlərdən məsələn biri də bu Save bölməsidir. Save bölməsindən bizdə burada Auto Recovery bölməsi var. Yəni avtomatik save eləmə bölməsi var. Orada dəqiqələr göstərilir. O dəqiqə aralığı 1 dəqiqə ilə 120 dəqiqə aralığında ola bilər. Bu rəqəmi siz də evdə nə qədər kiçik qoysanız bir o qədər yaxşıdır. Yəni avtomatik olaraq sizdən, yəni qeyri-ixtiyari olaraq 1 dəqiqədən bir sənədinizi avtomatik olaraq yaddaşda saxlayacaq. Mən bunu 1 dəqiqə qoymuşam. Bunu artırıb təbii ki 120 dəqiqəyə kimi artıra bilərik. Bu sənədimizdə nə kimi köməklik eləyə bilər bizə? Tutaq ki, biz hansısa bir sənəd üzərində işləyirik. Birdən kompüterimizin zaryadkası qutardı və kompüterimiz qəflətən sönərsə, bu Word proqramı, yəni kompüterimizi yenidən yandırıb Word proqramımızı açan zaman bu son saxladığı sənədi bizə təqdim edəcək ki, yəni sizin belə bir yaddaşa verilməmiş, avtomatik yaddaşda saxlanılmış belə bir sənədiniz var və siz onu yenidən bərpa eləyə bilərsiniz. Avtomatik save eləməklə siz bunu bir dəqiqəsini, yəni minimum nə qədər azaltsanız bir o qədər yaxşıdır. Sonra burada language bölməsi var. Burada klaviatura dili 3 dildə göstərilib. Sadəcə olaraq bizim proofing dillərimiz, yəni hansı ki o orfoqrafik və qrammatik səhvləri düzəldən dillərimiz ancaq ingilis dili üçün quraşdırılıb və digər dillər üçün burada göstərilib ki, onlar quraşdırılmayıb. Biz onları internet vasitəsilə həmin dil paketini yükləyərək proqramımıza əlavə eləyə bilərik. Və burada bu menyu dilinin, hansı ki həmişə sual verir uşaqlar ki, mən bu menyunun dilini necə dəyişə bilərik? Məndə rus dilindədir, onu ingilislə çevirmək istəyirəm və yaxud da ingilis dilində rus dilinə çevirmək istəyirəm. Həmin o bölmədə və buradadır display language. Burada gördüyünüz kimi ancaq bizdə ingilis dili var. Əgər sizdə hansısa bir başqa bir dil olarsa, onu seçib set as default vurmaqla və proqramı bağlayıb yenidən yükləməklə proqramımızın dilini dəyişə bilərsiniz. Sonra Customize Ribbon nə deməkdir? Ribbon bilirdik, keçən dəfədən də danışanda o haqda demişik. Ribbon bildiyimiz kimi burada Home, Insert, bunlar hamısı ribbon başlıqlardır. Ribbonda bu hissənin özü adlanır. Biz ora istədiyimiz formada menyularında dəyişiklik eləyə bilərik. Hətta özümüz üçün də bir menyu yarada bilərik bu hissədə. Mən bir dənə nümunə üçün buradan sizə göstərəcəm. Hal-hazırda bizdə orada görsənə biləcək və hal-hazırda görsənən lent başlıqları burada göstərilir. Mən bir dənə new tab deməklə adını da dəyişək, rename edək. Burada my menu deyilən bir menyu yaradaq. Və ya da my tab yarada bilərik. Adını istədiyimiz formada qoya bilərik. Qrup adları var burada. Qruplar biz bilirik ki, clipboarddır, fontdur, paragrafdır, style'dır. Bunlar bizdə qrup adlarıdır. Biz istədiyimiz formada burada da biz özümüz də qrup adları qoya bilərik.
Məsələn, bunu rename edək. Adını qoyaq My Group. Hətta birini də yaradaq. New Group deməklə bir dənəsində adını burada yaradaq. Rename. Adını buradan silək. Orada My Group. Buna 2 qoyaq. Yəni, bir-birindən fərqlənsinlər. 2, OK. İndi bunların içinə burada istədiyimiz düyməni əlavə edə bilərik. Burada artıq bizim Word-ümüzdə olan bütün düymələr göstərilib. İstədiyimizi bu qrupların içinə əlavə edə bilərik. Məsələn, mən burada bir neçə düyməni bu qrup 1-ə əlavə edirəm, add deyirəm. Bir neçə düymə bura əlavə olundu. Qrup 2-yə də bir neçəsini add eləyək və OK düyməsini sıxmaqla biz burada My menyuda 2 dənə fərqli qrupla, içində də 2 dənə istədiyimiz düymələri burada görə bilərik. Yenidən həmən bölməyə qayıdaq. Options, Ribbon və bunu biz yuxarı qaldırarıqsa, Home-dan yuxarı qaldırarıqsa, Home-dan öncəyə gətirəriksə, artıq bizim proqramımız açılanda, yəni Home menüsü üzərində deyil də, My menu üzərindən açılacaq. Yenidən onu artıq əvvəlki vəziyyətinə qaytarmaq üçün bunu buradan silək. Bu hissədə keçən dəfə danışdığımız kimi bura menyuları əlavə edib və yaxud da çıxartmağımız üçün nəzərdə tutulmuş bir bölmədir. Bu hissələr elə önəmli deyil. Onları keçək. OK düyməsini sıxaq və My menyunu da buradan silmiş olaraq. Yaxşı. Home lent başlığından danışırıq. Burada bir dənə menyu var. Clipboard. Demişdim ki, burada bir-birindən bu xətlər vasitəsilə ayrılır. Bizə bunların adlarını da əzbərləməyimiz vacibdir. Məsələn, bizə sual düşəndə ki, hardan kopya eləyirik? Siz cavab belə verəcəksiniz ki, Home, Clipboard, Copy. Home, Clipboard, Cut, Paste. Hardan bold eləyə bilərik? Deyəcəksiniz ki, Home, Font, Bold. Cavabları belə verəcəksiniz. İndi gəlin baxaq görək, buradakı hər bir düymə nə iş görür. Sizcə bunlar biri copy'dir, biri cut'dır. Niyə aktiv deyil? Bəli, heç bir şey seçməmişik. Mən ən azından nəsə bir söz, bir simvol da olsa seçməliyəm ki, bunlar aktivləşsin. Bəs paste niyə aktiv deyil? Çünki heç nə copy eləməmişik, nə də cut eləməmişik. Mübadilə buferin heç nə getməyib ona görə. Mübadilə buferi hal-hazırda boşdur. Yəni biz heç nəyi paste edə bilmərik. Və məlumat sözünü seçdim. Həm cut, həm də copy aktivləşdi. Çünki nəsə seçilib artıq. Copy düyməsini vuraramsa, bu məlumat sözü olduğu yerində qalır. Bir kopyası da mübadilə buferinə gedir. İndi mən kursoru aparıb harasa bir yerə qoysam, buradan paste düyməsini sıxsam, həmin sözdən orada bir dənə paste olmuş olacaq. Yəni yapışdırılacaq. Amma indi gəlin görək neçə dəfə biz paste eləyə bilərik. Bir dəfə elədim, bir də vururam, yeni eləyirəm, bir də vururam. İstədiyim qədər eləyə bilərəm. Aydındır. İndi mən bu sözü seçirəm. Gəlib buradan cut düyməsini vururam. Cut ilə copy'nin fərqi ondadır ki, biri köhnə yerdə saxlayır, biri köhnə yerində saxlamır. Məsələn, görürsünüz, cut köhnə yerində saxlamadı. Keçib kursoru bura qoyuram. Menyudan paste düyməsini vururam. Bax, buradan kəsib bura yapışdırdı. Amma indi onu artırmaq olar yenə. Bəli, yenə istədiyim qədər bunu paste edə bilərəm. O Windows-daydı ki, copy eləyəndə istənilən sayda, cut eləyəndə bir dəfə paste eləmək olurdu. Amma burada istənilən sayda həm copy eləyəndə paste eləyə bilərsən, həm də istənilən sayda cut eləyəndə paste eləyə bilərsən. Bir dənə fərqi ondadır ki, köhnə yerində qalıb qalmamaq məsələsi. Davam edirik. Burada clipboard sözünün yanında burada bir dənə ox işarəsi var. Bunu vuranda belə bir dənə panel açılır. Burada ən son kopyalədiyimiz burada yaddaşda qalıb. Mən burada haqqında sözünü seçirəm. Haqqında sözünü. Yenə klaviaturadan copy düyməsini vururam. Və yaxud menyudan. Klaviaturadan vursaq Ctrl-C vurmalıyıq. Bu da Ctrl-X-dir. Bu qayçıya oxşadığına görə oradan yadda saxlaya bilərsiniz. Copy düyməsini vururam.
Bu məlumat sözü aşağı düşdü. Mənim indi kopyaladığım gəldi onun yanına. Və da Bakı sözünü seçib kopya düyməsini vuranda Bakı sözü bura kopyalandı. Biz burada nə kimi istifadə edə bilərik? Əvvəllər kopyaladığım hansısa bir fraqmenti paste edə bilərik. Məsələn, bu panel olmasa biz elə bir şey eləyə bilmərik. Bu panel vasitəsilə əvvəlcədən kopyaladığımız məlumat sözünü ən birinci kopyaladığımızdır. Ondan sonra haqqında kopyalamışdı. Ondan sonra Bakı fraqmentini kopyalamışdı. Mən indi bunu paste eləmək istəyirəm. Axırıncını yox. Mən bunun vasitəsilə paste eləsəm buradan, bu düyməni sıxsam, ancaq Bakını paste eləyəcək. Amma buradan Bakı sözünü əvvəl kopyaladiklərimi də paste eləyə bilərəm. Məsələn, haqqında sözünün yanına qoyuram. Gəlib buradan məlumat sözünün üzərində bir daha vururam. Məlumat sözü bura paste olmuş oldu. Haqqında sözün üzərinə vururam, haqqında sözü paste olur. Bakı sözünü vururam, Bakı sözü. İstəsə yanında düymə var, onu sıxıb onun içindən seçə bilərəm. Paste. Hətta bu fraqmenti də silə də bilərəm, delete. Yəni lazım deyil, silə bilərəm. Yəni daha artıq onu mən heç vaxt paste eləməyəcəm. Onda oradan onu silə bilərəm. Paste all desəm, əvvəldən axıra kimi hamısını başlayacaq paste eləməyə. Vuraq. Məlumat Bakı. Bunu da paste elədi, bunu da paste elədi. Clear all desə isə bütün fraqmentləri siləcək. Yəni artıq mübadilə buferində heç nə olmayacaq. Burada görürsünüz yazıb ki 2 of 24. 24 dənə fərqli fraqment yerləşdirə bilərsən. Fərqli. Yəni eyni fraqmenti bir dəfədən artıq yerləşdirə bilməzsən. Burada ki Bakı sözünü seçirəm. Bir dəfə kopya eləyirəm. Bir dəfə də kopya eləyirəm. Yəni o fraqment artıq var deyəndə, yəni ora yapışmır artıq. Yəni mübadilə buferinə getmir. Clear all da desək, indi görürsünüz 3 oldu sayı. 24 dənə fərqli fraqmentdən sonra bir fraqment kopya eləmiş olsaq, ən birinci kopya elədiklərim başlayacaq silinməyə. Məsələn, Bakı fraqmenti var, təzədən bir də kopyalayalım. Probelində zadında yəqin nəsə bir məsələ var. Məsələn, Bakı sözünü seçək, kopya vursaq, güzel kopyalamır. Çünki o fraqment var artıq orada. Burada ya probelində, ya nəsə bəlkə qabağından enteri götürüb, ya nəsə bir şey götürüb o, ona görə onu seçir. Yəni indi kopyaladığım bir şeyi kopyalamadı. Çünki o fraqment artıq orada yaddaşda var. Bunlar bir-birinə nəyinəsə görə fərqlənir. Ya bir probel var arada, ya nəsə sözü biz belə ancaq yazıları görürük. Nəyinəsə görə bir-birindən fərqlənir. Clear all da desək, bütün buradakı məlumatları siləcək, təmizləyəcək. Görürsünüz, o zaman paste artıq aktiv olmur. Çünki mübadilə buferi boşdur. Bir yax deyirdimi, istənilən sayda paste eləyə bilərik, istənilən sayda cut da olsa, copy da olsa, istənilən sayda paste eləyə bilərik. O sualın cavabı adətən belə olur ki, mübadilə buferindən silinənə qədər istənilən sayda. O sualların cavabları belə olur. Mübadilə buferindən silinənə qədər istənilən sayda paste eləyə bilərsən. İndi bu məsələn, bir yax deyirdimi, istənilən sayda. İndi paste elə görək. Olmur. Çünki mübadilə buferi boşdur artıq. X-in vuraq, çıxaq buradan. Ctrl Z ilə qaytaraq əvvəlki vəziyyətinə. Ctrl Z ilə ilkin vəziyyətinə qaytara bilərsən. Yəni, sənəd açılanda necə idisə, ilk dəyişikliyə kimi qaytara bilərsən. Yəni, bu düymə vasitəsilə. Ctrl Z, üstünə saxlayanda da yazır. Ctrl, üstə gələ Z hərfi. Bu isə bunun geri qaytardıqlarını təzədən bərpa eləyir. Məsələn, ən axırıncı işim nə idisə, daha doğrusu ən birinci işim nə idisə, onu geri qaytarandan sonra artıq bu aktiv olmur, çünki daha əməliyyat yoxdur. Bu düyməni vurmaqla ən birinci işimi təzədən bərpa eləyə bilərəm. Ən birinci işimi. Buna deyirlər ləğv etmənin ləğvi. Bu ləğv etmək idi axı. Həmin ləğv etməni ləğv eləyir. Undo, redo. Redo, yəni yenidən et. Re, yenidən deməkdir. Do da etmək. Qısa yol düyməsi də Ctrl Y-dir. Ctrl Z, Ctrl Y. Yaxşı. Amma onun qısa opsiyonları lazımdır. Ctrl Y. Yox. Alt backspace. Ehtiyac yoxdur. Elə əsas bunları bilsək bəsdir. Keçirik font bölməsinə. Font bizim də tərcümədə şrift deməkdir. Ruslar da elə deyir, şrift deyir. Gəlin baxaq görək, biz burada nə iş görə bilərik?
Məsələn, işte bu düymə qalıb. İndi burada bir dəyişiklik edib qayıdacam bu düyməyə. Məsələn, mən burada Bakı sözünü seçirəm. Onun ölçüsünü dəyişirəm, eləyirəm 16 və yaxud da biraz daha böyük eləyək 26. Şriftin ölçüsüdür bu. Sual düşə bilər ki, şriftin ölçüsü maksimum şriftin ölçüsü standart olaraq nə qədər olar? Cavab verəcəyik 8-72. Desək ki, şriftin maksimum və minimum ölçüsü nə qədər olar? Deyəcəyik 1-1638. O rəqəmi şöyle görmək üçün bura bir dənə çoxlu belə 9'lar yazaq. Enter vuraq. Sıfır yazsaq gəlmir. Bizə error verir ki 1 ilə 1638 aralığında. Maksimum ölçüm nə oldu? 72. 70. Bu vərəq. Yox, maksimum yox. Standart sual versə ki, standart şrift nədir? Deyirsən ki 8 ilə 72. Amma desək ki maksimum, minimum ölçülər nə qədərdir? Onda deyəcəksən ki 1 ilə 1638. 1638. Yaxşı, bunu 26 ölçü qoyduq. Gəlib Times New Roman eləyirik. Burada yazının görünüş formasını dəyişir. Məsələn, bunu seçək. Görürsən, bunlarla bunun arasında fərq var. Mən bunun üzərində sıxanda görürsən burada yazıb supply. Bunun üzərində saxlayan yazıb ki Times New Roman. Hansı şriftlə yazıldığını belə dəyişib, ölçülər də hətta görsənir. Sonra başqa bir dəyişikliklər də eləyim. Bold eləyim. Bəzi görürsən qalınlaşdı. Qısa yol düyməsi Ctrl B. İtalik eləyim. Qısa yol düyməsi Ctrl I. Underline eləyim. Altından xətt çəkildi bu dəqiqə. O da Ctrl U-dur. Biraz rəngini də qırmızı eləyək. Üstündən də bir dənə xətt çəkək. Xətt çəkilib üstündən uşaqlar. Həmişə sual verirlər ki, nəyə lazım olacaq bu üstündən xətt çəkmək? Bu, bilmirəm, bu konstitusiya kitabı və yaxud da məsələn bir məcəllə kitabı oxumusunuzsa, orada maddələr var. Hansı maddədə bir dəyişiklik olunarsa, o maddəni oradan silmirlər. Köhnə versiyası da qalır orada. Sadəcə üstündən xətt çəkirlər ki, bu maddə köhnədə belə olub, hal-hazırda dəyişdirilib belə bir maddəyə çevir. Köhnə maddəni də silmirlər. 1-2-3 baskı, yəni dəyişiləndə o maddələr hələ də orada qalır. Ondan sonra artıq biləndən sonra dəyişilir, tamamilə çıxarılır. Tutaq ki, konstitusiyada və ya hansı bir məcəllədə dəyişiklik olundu, təzədən baskıya getdi, yəni çapa getdisə, köhnə versiyasını, maddənin həmin versiyasını saxlayırlar, altdan təzəni də yazırlar, köhnənin sadəcə üstündən xətt çəkilir. İnternetdə də yazılan əmək məcəlləsi PDF formatda və yaxud da Word formatda endirin. Açın içinə baxın, görürsünüz hansısa bir maddələr üzündən belə xətt çəkilir. Yəni o da dəyişiklik olunur. İndi mən istəyirəm ki, bütün bu sənədimdə olan Bakı sözləri hamısı belə dizaynda olsun. Bütün hamısı Bakı sözləri bu dizaynda olsun. Da bir də bu Bakını seçim. Nə mini şrif yazması neçə idi? 26 idi. Burada nə seçmişdim? Burada nələri vurmuşdum, nələri vurmamışdım? Onları unutmuşam. Yəni o bir variant elə də eləyə bilərəm. Amma bunun üzərində bir yerdə vururam və yaxud da bunu seçirəm. Hər iki yol olar. Seçim və yaxud da üzərində bir yerdə vurum. Gəlib buradan bu süpürgə işarəsini seçirəm. Bu fırça forması. Bunun adı Format Painter'dir. Formatın köçürülməsi. Yəni o qırmızı rəng, bold, italic, underline var. O formatı köçürüb başqa sözü tətbiq eləyəcək. Vururam üzərində bir dəfə və kursorumun işarəsindən bir dənə fikir verin. Qabağında belə bir dənə fırça işarəsi var. Gəlib buradan Bakı sözünü seçib buraxıram. İndi buradakı I hərfini həmin şrift tanımadı. Çünki burada yaxud böyük yazılmışdı deyənə tanımışdı. Lap şriftini istəyirsiniz başqa bir şrift qoyaq, sonra tətbiq eləyək. Buradan gələk. Elə birini qoyaq ki, o bizim hərfləri də tanısın. Yox, Bakı. Tamam. Fərq yoxdur. Yəni bizə əsas qırmızı zad var, bəhs eləyir. Seçirəm və yaxud üzərində vururam. Gəlib buradan həmin bu fırçanı seçirəm. Bakı sözünü seçib buraxıram. Olar, seçsək. Amma indi bu Bakı sözünü seçirəm. Olmur. Bir dəfə tətbiq eləyir.
İndi mən istəyirəm ki, bir dəfə olmasın. Mən hər dəfə gəlib bunu vurası deyiləm ki. Onu üzərində vururam bir dəfə. Gəlib bunu bir dəfə yox, 2 dəfə vururam. Double click. Onda bu Bakını da eləyə bilərəm. Sonra başqa gördə barda Bakı var. Bu Bakını da eləyə bilərəm. Sənə dediyin kimi belə seçim, buraxım, onu da eləsin. Özü bəs avtomatik deyə bilmir, məsəl üçün ancaq Bakı sözlərində bir şey. Məsələn, ben yazırsam İngiliz şriftiyle yazdım mətni, amma məsələn eyləri əyləmək istəyirəm də, amma hamısı onu ötürür. Deyəcəm onları. Sözdə sual verdin. Niyə məsəl üçün Bakı sözlərində avtomatik ancaq Bakını böyük eləyə bilər, yoxsa ancaq özünü seçmək? Seçməyin. Ya yazanda, ya eləyəndə seçməyin. Seçirəm, üzərinə 2 dəfə vururam. Gəlib bir dəfə bu Bakını eləyirəm. Bir dəfə bunu eləyirəm. Görürsünüz, bu hələ də itməyib. Görürsünüz, fırça işarəsi oradadır. Bu Bakını eləyirəm. Bu Bakını eləyirəm. Aydındır. Nə var, istəyirsənsə bu, yəni bitsin artıq, yəni ardı normal yazı rejiminə keçsin. Üzərinə bir dəfə ya sıxmalısan, ya da klaviaturadan escape düyməsini vurmalısan. Üzərinə bir dəfə sıxaq, artıq gözü kursorun işarəsi dəyişdi. İndi adi yazı formasında da seçib eləyəndə bu tətbiq olunmur artıq. Bu düymə nədir sizcə? A yazılıb, üstündə belə üçbucaq var, ucu belə ox işarəsi yuxarıdır. Sizcə nə iş görər o? Hərfi böyüdür və yaxud da balacadır. Məsələn, məlumat sözünü seçim, bunu gələk vuraq, gözən hərfləri böyüdür və yaxud da balacalaşdırır. Bəli, elə budur. Sadəcə buradan bir də 20-də idim, 22 eləyim deməkdənsə, elə bir dənə bunu vurmaq bəhs edir. Aydındır. Yaxşı, davam edirik. Böyük A, balaca A. Bu bütün dəyişiklikləri dala qaytaraq. Tutaq ki, bu sənin kurs işindir. Bu formada yazmısan, aparmısan müəllimə. Müəllim deyir ki, yox, bu sözü hamısını böyük yazmamalıydı. Elə bir dənə Bakını böyük yazsan bəsdir. Sən tutaq ki, böyük bir hissəni deyir də, 1-2 vərəqlik bir şeydir, yazıdır. Deyir, hamısını böyük nə yazmısan, amma kiçik nə yazmalıydı. Sən neyə bilərsən, yəni? Bunların hamısını necə balacalaşdıraq? Yəni, ölçüsünü demirəm, ha? Yəni, balaca A ilə, balaca T hərfi ilə, balaca M hərfi ilə yazılaydı. Necə eləyə bilərik? Ona da bəxt edirsən, balaca A böyük. Balaca A böyük A yoxdur. Bəli, buranı seçirik. Bu balaca A, böyük A hərfləri var burada. Düymənin adı Change Case-dir. Daxil olub bura. Burada cürbəcür seçimlər var. Məsələn, bir müəllimin dediyi sentence case o deməkdir ki, birinci cümlənin birinci hərfi, cümlə ümumiyyətlə necə yazılır? Ancaq birinci hərfi böyük olur, qalanları kiçik. Birinci hərfi böyük olacaq, qalanları kiçik. Sentence case və yazılış formasından da başa düşə bilərsiniz. Sentence sözündə birinci sözü böyük yazıb, hərfi. Case sözündə hər şey balaca yazıb, axırda da nöqtə qoyub. Yəni, nöqtədən sonra yenə gələrsə belə bir ifadə, yenə böyük yazacaq. Mən sentence case vururam, Bakı haqqında məlumat. Gələk, upper case var. Sizcə nə edəcək? Bəli, əvvəlki vəziyyət. İndi keçəcəm. Lower case, O da aşağıda. hamısını kiçiltmək. Capitalize each word. Hər iki sözü orqanlardan adını, baş hərfləri, nə olar? Bəli, hər bir sözün baş hərfi böyük olsun. Bir də toggle case var. Böyüklər balaca, balacalar böyük. Böyüklər B, H, bir də M hərfi böyük idi, balacalaşdılar. Amma bu A2, bunlar, bir də bu balaca idi, onlar böyüdülər. Məsələn, hamısını lower case eləyim. İndi mən gəlib bunları toggle case eləsəm nə olacaq? hamısı böyük. Bəli. Çünki orada böyük hərf yoxdur. Bu da böyükləri kiçildib, kiçikləri böyütmürdü. Hamısı kiçikdir də. Bunu vuranda hamısı böyüyəcək. Davam eləyək. Burada pozan işarəsi var bir dənə. Yəni böyük A, balaca A yazılıb, pozan işarəsi var. Üstündə saxlayan yazıb ki, clear formatting, yəni formatı təmizləmək.
versiyasına qayıtdınız? Əvvəlki versiya deyəndə yox, əvvəlki versiyasına qayıtmaq deyil. Məsələn, bu sənədin əvvəlki versiyası budur. Amma gəl mən bunu seçim, bu düyməni vurum. Bu bunun əvvəlki vəziyyəti deyil axı. Bu hər bir formatı yox eləmək deməkdir. Yəni bizdə şrift nə idi adı olaraq? Times New Roman. Amma gözdən keçirtdi kalibriyə. Ölçüsü 13,5 idi, amma elədi 11 bu dəqiqə. Məsələn, hamısını seçək. Belə eləyək istəyirsiniz. Bunu seçək, qırmızı eləyək, şriftini böyük eləyək. Bunu seçək, yaşıl eləyək, şriftini balacalaşdıraq. İndi mən bunu seçirəm hamısını, 2 abzası. Bu düyməni vururam. Bununla bunun arasında nəsə bir fərq var. Hamısının format baxımından hamısını silib. Hamısının kalibri 11 eləyib. Nə bold yoxdur, nə italik yoxdur, heç bir şey yoxdur. Aydındır. Davam eləyək. Bold, italik, underline bildik. Underline uşaqlar, burada yanında bir xət var. Biz nəsə bir məvaki haqqında məlumatı seçib, altındakı xəttin formasına belə kimi seçə bilərik. Bir dənə düz olsun, 2 dənə düz olsun, bir dənə qalın düz xət olsun, dalğalı, qırıq-qırıq belə xətlər olsun. Bu var idi, mübtəda, xəbər. Sonradır yox idi. Mübtəda nə idi? Xəbər nədir? Təyin, Tamamlar. tamamlıq, Zərflik. zərflik. Dalğalı bir xətt. Ona nə cür təhlil deyirdik? Nə oldu Nurcan? Yəni heç o mövzuya xoşum gəlməyib. Heç vaxt oxumamışam yəni. Nə cür təhlil? Başqa nə təhlillər var idi? Leksik təhlil. Nədir ki, morfoloji təhlil nədir? Ona cümlələr qoyulur, o sözləri dedik burada yeri nədir və s. Nitq hissələrinə. Nitq hissələri. Ya. Vurduq, hə. Necə ləğv eləməyi deyirsən? Heç nə seçirsən, görsən bu sarı rəngdə yanır. Vurursan, o sönən işığı söndürsə, burada deməli xətt yoxdur. Davam edirik. Qaytaraq əvvəlki vəziyyətinə. Bəz böyüdüm. İndi istəyirəm ki, məlumat sözündə burada indeksdə bir dənə 2 yazaq. Bunda burada belə bir subscript, bir də superscript deyilən 2 dənə bölmə var. Bu biri indeksdə yazmaq, biri qüvvətdə yazmaq üçündür. Məsələn, bu düyməni vururam, bu dəqiqə yazacağım 2 indeksdədir. Sonra vururam, bir dənə də adi 2 yazıram. Yəni, bu T hərfi ilə, yəni eyni formada olan. Sonra bir dənə superscripti vurub, bir dənə də 2 yazıram. Yəni 3 dənə yan-yana 2 yazdım. Yəni fərqlərini görəsiniz. İndeksdə, yəni bu adi hərfdir. Yəni hər birinin ikisinin də sönülü vəziyyətidir. Bu isə ancaq bu superscriptin yanılı vəziyyətidir. Belə bir şey eləyə bilərik. Bəli. Belə bir şey. 2-ni yazılıb, yəni səhv yazılıb da, yəni 2-ni heç nəyə vurmadan yazmışam. Da bir də silib, bunu yandırıb, sonra 2 yazmaya ehtiyac yoxdur. Elə belə seçək buradan 2-ni. Bunu vursaq aşağı, bunu vursaq yuxarı çıxacaq. Aydındır. Söndürsək də adi formada 2 olacaq. Sonra burada word art var. Bu adlanır word art. Başqa bir yerdə də var, danışacağıq. Yazının forması, məsələn Bakı sözünü seçirəm. Gəlib buradan, mən gözü üstərini saxladıqsam, Bakı sözünə fikir versəz, cürbəcür dizaynından dəyişir. Kənar xətlərinin rəngini, kölgəsini, bir də bu aşağıda güzgü effekti var, onun güzgü əks etdirmə. Onu özün dəyişə bilərsən. Bir də glow var. Bu yazının kənarlarında belə, məsələn birini seçim, bir gözünüz kənarlarında belə effektlər verir. Bu hamısını, bunu seçib paintlə hamısını o formada eləyə bilərik. Sonra bu nədir? Highlight color. Nədir sizcə? Bu tutaq ki, kitab oxuyuruq və ya nəsə konspekt oxuyuruq kserokopiyadan. Lazımi yerləri istəyirsən ki, rəngləyəsən. Bəli, marker olur elə highlight color.
markerlə o lazımi yerlərin üzərindən xətt çəkmək istəyirsən. Burada da elektron versiyada da elə bir şey mümkündür. Elektron kitabdır, tutaq ki, oxuyursan, bu flomasteri üzərinə sıxırsan, gözün seçili vəziyyətdə qaldı. Kursorumun işarəsi də baxın dəyişdi. Gözün üstündə karandaş işarəsi var. Yəni, oxuduqca baxıram ki, vacib bir söz gördüm. Şərqin qocaman və ən böyük şəhərlərindən biridir. Seçdim, buraxdım, sarı rəngə boyandı. Məsələn, İpək yolu, məsələn, vacibdir, seçirəm. Üstündən xətt çəkirəm. Məsələn, Rəngini dəyişmək olur mən. bəli, yanındakı düymə rəngini dəyişmək olar. Məsələn, yaşıl olur adətən, bir də görürsünüz, elə flomasyon rəngi elə o formada olur. Məsələn, inzibati rayon, qəsəbə. Heç istifadə eləmişsiniz belə rənglərdən, kserokopiyalarda? Yəni, Word-də demirəm, yəni adi həyatda. Bax, həmin onu burada da istifadə edə bilərik. Yaxşı, belə bir şey də edə bilərik. Sönülü vəziyyətdə ola-ola seçib, aparıb üzərinə vurmaqla da yaşlı rəngə boya bilərik. Da, yəni məcburi deyil ki, bu seçili vəziyyətdə qalsın, ancaq oxuyanda seçin. Vacib bir şey gördünsə, buranı mən istəyirəm rəngliyim, seçib üstündən bunu vura bilərsən. Bir daha vur, yenə oxuya-oxuya ki, davam edə bilərsən. Aydındır. Şu highlight-ın bir dənə xüsusiyyəti var ki, bu formatı təmizləmə var. O bu rəngi silə bilmir. Məsələn, mən burada şəhərlərindən biridir sözünü də yarısını eləyim, hamısını eləməyim. Rəngini də dəyişim, qırmızı eləyim. Yəni istəyirsiniz bunu həm böyüdək, həm də bold, italic, underline. İndi bax seçirəm. Bu formatı təmizləmə düyməsi var idi, yadınıza gəlirsə. Vururam. Hər bir şeyini əlimdən alır, amma bu olduğu kimi qalır. Bu kağıza mı da mənim? Ben onu silmem. Highlight eləmişim kağıza mı? Bəli. Yəni, onu niyə təmizləmir uşaqlar? Əslində sənin əziyyətin itməsin deyənə. Tutaq ki, sən oxumusan, lazım yerləri highlight eləmişsən, o formatı təmizləmə sənin əziyyətini itirmək kimidir. Gələk təzdən bir də oxuyub, təzdən yenə işarə gəlsin. İtirmək istəyiriksə, yəni onun başqa bir variantı var. Seçib, gəlib burada üzərində no color tacı deyirik. Rəng olmasın. Ağ da deyirlər, bir ağ rəngi var. Yəni ümumiyyətlə rəng olmasın, no color, yəni olmasın. Burada background rəngi nə idisə, onun rəngi kimi görsənir. Amma ağ rəng qoysaq, sonra bu biz kağızın rəngini qırmızı eləsək, burada ağ kimi görəcəksən onu. Yəni ağ rəng başqa bir şey. Kağıdın rengini değişmək olur mu? Bəli. Baxacaq da bir. Yaxşı, davam edirik. Qalsın mı yoxsa rəngi gözünüzü artmır? Yazıl. Onları yaxınlaşdırmaq olmaz, yalnız yaxınlaşdıra bilərik. Onları ancaq lupa ilə. İstəyirsən, axıra çatmışıq. Bu da şriftin rəngidir. Bir lupa ilə üzərindən nəzər salaq. Həm çünki şəkilli formada bizə suallar düşəcək. Bax bu bu qayçı işarəsi var idi. Niyə aktiv deyildi? Heç nə seçməmişik. Niyə aktiv deyil paste? Heç nə? Kopya eləməmişik. Bu format painter, ABC üstündən xətt. Bilmirəm, yuxarıdan görürdünüz yoxsa yox. Görmürdün. Bu indeksindəki, qüvvətindəki, böyük, balaca, pozan, bir də flomasterla hansı ki o highlight color deyirdik. Və bunlar. Yaxşı, keçdik paragraf hissəsinə. Paragraf bizim də tərcümədə abzas deməkdir. Ruslar da abzas deyir. İndi gəlin baxaq görək, burada biz nə işləri görə bilərik. Tutaq ki, bu mənim mövzumun başlığıdır. Gəlin bir dənə bu hər şeyi dala qaytaraq. Tutaq ki, mövzunun başlığıdır, istəmirəm burada belə başlasın, ortada yazılsın. Onlar necə edirdik? Qabağına qoyub probel vururdu. Burada dediğim nöqtələr olur, biz görmədiyimiz. Ona görə orada bir şey var.
Şöyle tabla da vurub aparmaq olar əslində, probellə də vurub aparmaq, amma onlar professional hesab olunmur. Yəni biz Word-lə nə qədər işləyə biliriksə, bu düymələrin yəni elə bir burada funksiya var. Yəni onu funksiya ilə yerinə yetirək. Və burada mərkəzə gətirən bir düymə var, yazını mərkəzə gətirən. Vururuq, həmin yazı mərkəzə gələcək. Bu nə üçün belə yaxşıdır? Yəni belə heç bir fərqi yoxdur, çapdan çıxanda heç bir fərqi yoxdur. Sən hara aparıb qoymusansa oradan çıxacaq. Tutaq ki, sənin bu dəqiqə yazın A3-dədirsə, sən bunu götürüb A4-ə atanda, sonra o probellər orada problem yaradacaq. Amma bu center vuranda bu həmişə mərkəzdə gəlir. Aydındır? Sonra biz yazını sola görə düzləndirmə, bunu mərkəzə görə bunu saxlayaq belə. İndi mənim bu abzasım var, məsələn, bax buradan, bura kimi bu bir abzasdır. Görürsünüz, bunun sol tərəfi düzdür, amma sağ tərəfi belə girintili, çıxıntılıdır. İstəyirsən ki, bu tərəfdə belə düppədüz olsun. Onda bunu seçirik və yaxud da ortada bir yerdə vururuq, heç bir fərqi yoxdur. Gəlib buradan hər iki tərəfini düzləndirən bir düymə var, Justify. Vururuq. Görürsən, bu da xəttkeş kimi düzdür, bu da. Bütün Ctrl-A eləsək, hamısını seçmək deməkdir Ctrl-A. Bir də Bakı haqqında məlumatı buradan yığışdıraq. Bunu necə eləyək ki, bunu Soldan seçin, nə var? demədə seçim olanda istəyirəm bunu deselect eləyim. Deselect. Yaxşı. Ctrl-A ilə onu çəkərik sonra. İstəyirəm bütün mövzum görsən ancaq bu abzası olub. Bu tərəfi düz. Gənə bu da girintili, çıxıntılıdır. Bunlar da elədir. Bunu vururam. Bunu da düzəltdi. Bunu da hamısına bir dənə fikir verin. Hamısının sağı da, solu da mövzum bitdi. Hər iki tərəfi düzdür. Bunu mərkəzdə, çünki mən bunu da seçmişdim. Bu da bir özünə görə bir abzasıdır. Nə olsun, yəni bir sətr axıra kimi getməyib. Yəni hamısını seçib bu düyməni vurdum deyənə bu da bu tərəfə gəldi. O təzədən yenə bunu seçib, bunu vurub mərkəzə gətirə bilərik. Kitablar adətən belə olur. Yəni vəsaitlər, zadlar. Bu tərəfdə düz olur, bu tərəfdə düz olur. Bu aradakı probellə, şriftlər arasındakı məsafə ilə, axırı nə ilənsə eləyib, elə eləyəcək ki, sənin bu tərəfində düz olacaq, bu tərəfi də düz olacaq. Aydındır. Yaxşı, davam eləyək. İndi istəyirəm ki, yazım bu tərəfi düz olsun, bu tərəfi girintili, çıxıntılı olsun. Onda sağa görə düzləndirmə deyilən bir düymə var. Məsələn, bu abzası seçib sağa görə düzləndirə bilərik. Bu tərəfi düzdür, amma bu tərəfdən bir dənə fikir verin, girintili, çıxıntılıdır. Aydındır. Davam eləyək. Bu isə seçilmiş abzasın sətirlər arası intervalıdır. Məsələn, bu birinci abzası seçmişəm burada. Gəlib buradan, bax bunu mən belə elədikcə gəlin bunu eləyək. Görün, birinci abzasda elə bir şey baş verir. Ancaq cari abzasda. Cari abzası nə deməkdir? Kursorun olduğu abzas. Seçə də bilərik və yaxud da kursoru ilə içində qoyub da eləyə bilərik. Yəni, cari abzasda olur hamısı. Bu isə cari abzasın fonunun rəngi deməkdir. Məsələn, mən bu dəqiqə kursorum ikinci abzasdadır. Gəlirəm, buradan istədiyim birini vururam. Bu uşaqlar highlight color deyil ha. Highlight colorla bunun bir fərqi var ki, məsələn, mən bunu tutaq ki, qoydum yaşıl. Burada yazı yoxdur. Olmuşdur sözünün qarşısında burada yazı yoxdur. Amma görsən, o oranı da yaşıl rəng eləyib, həm də 4-cünün içindədir. Hətta mən bunu sola görə düzləndirsəm də, buralarda bu dəqiqə yazı yoxdur. Gənə də bu düz buzaqlı formasında eləyib. Düz buzaqlı formasında buna deyirlər abzasın fonunun rəngi. Abzasın fonunun rəngi. Amma buradan çıxardaq bunu, uşaqlar, no color eləyək. Gəlib bütün abzasımı seçirəm. Gəlib buradan highlightdan sarı düyməni və yaxud yaşıl düyməni vururam. Bu abzasın fonunun rəngi ilə bunun fərqini başa düşürük. Buralar da bir yaşıl idi. Bu olmuşdur sözün qarşısında yaşıl idi. Amma highlight color ancaq yazının fonunun rəngidir. Abzasın fonunun rəngi ayrı, yazının fonunun rəngi ayrı. Abzasın fonunun rəngi nə olur?
Pozanla eləyəndə silinir. Pozanla eləyəndə baxaq ona. Baxaq, gəldik buna. Yox, bu highlighter'dır. Bir dənə onun no color eləyək. Abzasda gələk, buradan bir yaşlı rəng verək. Seçək həmin abzası. Vursaq və onları təmizləyir. Highlight-la başqadır. Onları təmizləyir. Bəli, onu təmizləyir. Highlight təmizlənir. Çünki abzasda Abzas mətn redaksiyasına aid olan aylar, amma page background-a aid olan. Yaxşı, davam eləyək. Burada sonra belə border düyməsi var. Abzasın sərhədlərini buradan təyin edə bilərik. Məsələn, ancaq aşağıdan, məsələn, mən bu abzası seçmişəm, gəlib buradan bottom border deyəndə görürsünüz, abzasın aşağısından bir dənə xətt çəkdi. Yəni, kursorun bu abzası deyəndə bu abzasa tətbiq edir. Bu abzası da olsa, bu abzası tətbiq eləyəcək. İndi gəlirəm buradan top, görürsünüz, bir dənə yuxarıdan çəkdi. Gəlirəm bir dənə, görürsünüz, ikisinin işığı yanır. Bax, burada görürsünüz, top da var, bottom da var, ikisinin də işığı yanır. İndi left də desək, bir dənə soldan çəkəcək, görürsünüz, hələ burada right da yoxdur. İndi içinə daxil olsaq, görürsünüz, üçünün də işığı yanır. Bir dənə də right, buradan da bir xətt çəkəcək. Üçünü birdən eləyən düymə də var. All border. Görsən, hamısının qarşısında burada xətt var. All border. Hətta indi mən bir abzas yox, bir neçə abzas seçim. Həm bu abzası seçirəm, həm də bu abzası seçirəm. İndi gəlim all border eləyim. Həm bu abzasın özünü sərhədləri aldı. Ortadan da bir xətt çəkib, həm də bu abzası bir sərhəddə aldı. No border eləyək ikisini də. Bu pi işarəsinə oxşayan düymə var burada. Onu sıxanda mənim Word sənədimdə hardakı enter düyməsi vurulub, onların yerini göstərir mənə. Və yaxud da hardakı probel vurulub, hardakı tab düyməsi vurulub və onların yerini mənə göstərir. Buna deyirlər, sualda bu belə düşür, çapa çıxmayan simvolları göstərmək və itirmək. Çapa çıxmayan simvolları göstərmək və itirmək adlanır bu düymənin adı. Bəli, indi bir dənə yaxınlaşdırım, deyəcəm. Yaxınlaşdırım, bu görürsünüz üzünə probel çıxan, probel nafta, probel adlanan, probel. Hər probelimi bir nöqtə ilə əvəz edib, yəni müvəqqəti olaraq. Yəni mən bu düyməni vuranda gözü itdi həmin o nöqtələr. Enterlər var idi burada, pi işarəsi. Bu nə üçün yaxşıdır? Məsələn, bir vaxt deyirdim sizə ki, bunu ortaya probellə gətirməyək, bu düymə vasitəsilə gətirək. İndi, tutaq ki, sən harca iş yerinə sənəd vermişsən, orada sənə bir dənə Word-ünü bilib-bilməməni yoxlamaq üçün sənə bir dənə sual veriblər ki, elə ki, bu gəlsin qabağa, sən götürmüsən gizlincə bunu belə probeli basıb saxlamısan. Deyəcəksən ki, o nə? Probeli basıb saxlamısan belə, deyəcəksən ki, gəldi ortaya. O gəlib bunu belə basacaq, görəcək, aha. Aydındır. Amma sən bunu vursan, adam gələcək, bunu uyandıracaq, söndürəcək, görəcək ki, yox, sən bu düymədən bilmirsən. Düzü, üstünə vuranda da bunun işığından da bilmək olur ki, bu ilə çəkmirsən, yoxsa probellə çəkmirsən. Amma bu enterlərin yerində bildirir. Hər bir şey, yəni abzasın bitib, bitməyib. Tutaq ki, yazı yazılıb bura axıra kimi, bu səthi də buradan başlayıb da. Bilmirsən ki, abzasın burada bitib yoxsa yox, bu düymə ilə bilə bilərsən ki, orada enter vurulub yoxsa yox. Aydındır. Yəni, çox yerdə istifadə olunur. Adətən mətn yığıb, sonra onu dizayn verib, formatlaşdıranda çox istifadə olunur bu düymələr. Onsuz da çapa çıxmır. Bax, bu dəqiqədə çapa versək belə, bu formada, burada bu işarələr çıxmayacaq. Onsuz da çıxmır çapa. Sadəcə olaraq görünüş baxımından nəsə düzəltmək istəyirsənsə istifadə edə bilərik. Bəli, print setupdan girib dəyişə bilərik ki, çapa çıxsın. Amma adətən, yəni normal görünüşdə, yəni nasturikaya uyğun olaraq çıxmırsa. Mənim
Məsələn, Word-də yazı yazırsa, məsələn 2-3 məsələn söz normal gəlir, amma bu sözün altında qırmızı dalğa xətt gəlir. Bir də burada da var. Burada da var. Onlardan danışacağıq. Onlar orfoqrafik və qrammatik səhvlər olduğuna görə danışacağıq onlar. O printdə çıxardıqda qırmızı xəttlər çıxır Yox. da. Onsuz da çıxmır o qırmızı xəttlər. Yaxşı, bunları bildik. Bir dənə qaldı bu yuxarıdakı sətrimiz. Baxaq görək bunlar nə iş görür. Burada uşaqlar abzası bir tab içəri indi göstərəcəm. Bu abzası seçirəm. Bir tab içəri. Bir tab çölə. Belə yəni eləmək istəyirsənsə buradakı bu işarə də hərəkət eləyir. Bunu başqa yerdən də tab qədər yox, özümüz də müəyyən istədiyin qədər məsafəsini təyin edə bilərsən. Əllə yaza bilərsən ki, 3 sm 5 mm. Buradan olan məsafəsi. Onu özün əllə indi göstərəcəm onları da indi gələcək dərslərdə. Amma bu bir tab. Bir tab, yəni 1 sm kimi içəri itəliyib və ya çölə çıxarır. Bunlar isə abzasları nömrələmək və yaxud da qarşısına belə işarələr qoymaq üçün istifadə olunur. Amma ancaq abzasları belə eləyir. Abzaslar. Çox uşağa sual verirəm ki, bu düymə nə idi? Tutaq ki, üstündən bir iki dərs keçir. Deyir ki, sətirləri nömrələmək. Mən məsələn, bu iki dənə abzas seçim. Gəlin buradan 1-2-3 vurun. Əgər bu sətirləri nömrəlirdisə, bura yazaydı, 2 yazaydı, 3 yazaydı, 4, 5, 6 yazı gedərdi. Amma 2 dənə abzas olduğu üçün ancaq abzasların qabağına o 1-2-ni qoyub. Buna deyirlər abzasların nömrələnməsi. Bu düymə nə iş görür? Cavablarda olacaq abzasların nömrələnməsi, səhifələrin nömrələnməsi, sətirlərin nömrələnməsi. Onlar da var. Ayrı-ayrı düymə kimi o da var. Amma sən bilməlisən ki, bu paragraf bölməsindədir, abzasın nömrələnməsidir. Nömrələ də bilərsən və yaxud da qarşısına belə istədiyin bu işarələrdən birində qoya bilərsən. Bu, elə təsəvvür ki, nəsə bir məlumat yazımsan, içində də punktlar var. Punktları nömrələmək üçündür. Sən tutaq ki, hansısa bir punktu yazansa enter vursan ki, keçsin aşağı, növbəti punktda yazasan. Ola bilər ki, sənin punktun, birinci punktun uzundur, bir sətrə sığışmayıb, keçmişsən ikinci sətrdən davam eləmsən də. İndi onun ikinci sətrinin qabağına 2 yazmağı nə dərəcədə doğru olar? Hələ punktun bitməyib, 2 hələ keçməmişsən. Ona görə bu abzasın nömrələnməsidir. Yaxşı, bunları itirə bilərik. Vursaq, olmasın ümumiyyətlə. Bu düymə isə alt-alta siyahını təyin eləmək üçündür. Məsələn, burada o maddələr var, o belə yazılır. Birinci maddə, sonra deyir ki, 1.1, 1.1.1-ci maddəsinə görə. Aydındır. Bax, belə işarələnir onlar. Bu formada da bir siyahı düzəldə bilərik. Məsələn, istəyirsə belə bir qısa bir siyahı düzəldək burada. Və yazıram. Bakı. Enter vururam. Sonra yazıram. Quba. Sonra yazıram. Şəki. Sonra yazıram. Bunlar necə edim? Bunların baş hərfləri böyük olsun. Böyük abalaca. Böyük adam. Bu böyük abalaca. Bu. Hansını qoyum? Lap incələmişdim. Bunu. İndi bunları belə düzdük. Bunları belə seçirəm. Gəlib buradan 1-2-3 nömrəsini vururam. Bunlar götürüb nömrələyir. Mən istəyirəm ki, Bakının rayonlarını bunun altından yazım. Bakı sözünün altından onun rayonlarını yazım. 1.1 eləyim. 1.1 yazım. Yazım məsələn Nəsimi rayonu, Nizami rayonu. Burada gəlib enter vururam. Amma görsən necə eləyir? İkinci siyahı kimi elə təsəvvür edir ki, bu Word. Sən hələ şəhərlərin adlarını yaza-yaza gedəcəksən. Klaviaturdan bir dənə tab düyməsini vururuq. Tab. Yəni içəri salsın biraz. İndi A kimi nömrələsin, sonra buradan seçib dəyişərəm. Aynen. Qəsəbələrin adını və yaxud da rayonların adını A, B, C, D kimi düzək buradan. Məsələn, Nəsimi, Nizami, Xətai,
Enter vururam, şəhərlərə keçmək istəyirəm. Bir dənə də enter vursam qayıdacaq şəhərlərin siyahısına. Buradan davam edirəm. Məsələn, Lerik yazıb, enter vurub, tab vurub, indi Lerikin kəndlərini tutaq yazmaq istəyirəm. Lerikdən bir kənd deyin. Tutaq ki, Təzə kənd, o bütün rayonlarda var o. Edələrin prospekti. Təzə kənd var, bütün demək olar ki, rayonların əksəriyyətində var. Yeni kənd, Təzə kənd, o bütün hamısında olur. Vurdu, tutaq ki, qutardı da, Lerikdə tutaq ki, bir dənə kənd var imiş, qutardı. Təzədən şəhərlərin siyahısına keçmək istəyirik. Enter vururuq, bir dənə də qayıdır o siyahıya. İndi bu nömrələməni, ümumiyyətlə silək, bəsdə tutaq ki, qutarıb işimiz. Nömrələməni istəyirəm ki, 1-1 kimi, bunu da 2-1 kimi eləsin. Bunu seçim edirəm burada belə. Gəlib buradan bax bunu seçirəm. 1, 1-1, 1-2, 1-3. Təzən 2, 2-1. Təzə kənddən başqa bir kənd yazsaydım 2-2, 2-3. Sonra 3 var. Bunu Qubanın kəndində heç nə yazmadı. Orada olsaydı 3-1, 3-2 belə yazacaq. Aydındır, bax bu düymələr də belə bir siyahı zad düzəltmək üçün istifadə olunur. Çətindir. Belə maraqlıdır, amma indi o baxır. Davam edirik. Home menyusunun, Home lent tabından, Style bölməsindən biz burada bizə verilmiş paragraflara və yaxud da ki, sözə, mətn hissəsinə biz style'lar verə bilərik burada. Əvvəlcədən təyin olunmuş bir style'dır. Sonradan onun üzərində biz change style vasitəsilə dəyişikliklər də eləyə bilərik təbii ki. Bunların əsas məqsədləri biz indi gələcəkdə öyrənəcəyik. Referens bölməsində mündəricat düzəltmək üçün o əvvəlcədən daxil olub home bölməsində burada onlara style'lar verəcəyik ki, başlıqlarımız, bizim mətn başlıqlarımız, biz bilirik ki, mündəricatı başlıqlara görə yaradırıq. Həmən mətn başlıqlarımız adi mətnlərdən fərqlənsinlər. Və referens bölməsində olan mündəricat yaratmaq düyməsi də həmin o fərqli olan mətn başlıqlarına görə də bizim mündəricatımızı yaradacaq. Burada dediyim kimi onların həmin style'lar verəndən sonra onları dəyişə bilərik. Bu Styles qrupundadır. Sonra davam edirik. Editing deyilən bir qrup var burada. Onun içində uşaqlar biz düymələrimiz var. Find düyməsi. Find düyməsi bizim mətnimizin daxilində hansısa bir sözün axtarışı üçündür. Məsələn, biz burada bir-iki məlumat daxil edək. Bakı, Quba, Şəki, yenidən Quba yazaq. Bakı yazaq. Bir neçə sözü daxil edək və bunları böyüdək. İndi gəlin, burada Find bölməsini vuraraq belə bizim üçün Navigation Pane deyilən bir paneli açır. Biz gələcəkdə videoda həmin Navigation Pane-dən də danışacağıq. Eyni paneldir. Mən bunu vurmaqla onu da bağlaya bilərəm. Find bölməsini vurmaqla biz burada Navigation Pane-i aça bilərik. Mənim burada yazacağım Quba sözü iki hissədə burada yazılıb 2 match, yəni 2 dənə uyğunluq tapılıb. Hansı hissələrdə ki onlar tapılıb, burada ayrı-ayrı fraqment şəklində göstərilib və səhifələr də üzərində saxladıqda qeyd olunur. Mən hansı Quba sözünün üzərində vuraramsa və burada mətndə də həmin hissəyə məni birbaşa o hissəyə atacaq. Burada mətndə də hansı sözü ki biz axtarışa vermişik, həmin mətn fraqmenti sarı rəngdə belə boyanıb. Bu təbii ki müvəqqəti olan bir şeydir. Biz axtarışımızı burada bitirərəksə həmin rəngləmə də sona yetər. Bundan biz Navigation Pane-i keçəndə danışacağıq. Biz burada başlıqları görə bilərik. Həmin bu başlıqlar bölməsində biz başlıqları görə bilərik. İndi hal-hazırda bizdə başlıqlar burada qeyd olunmayıb. Bu hissədə isə biz səhifələrimizi görə bilərik. İndi bizdə sənədimiz bir səhifəlidir. Biz bir neçə səhifə olarsa burada aşağı şəkildə doğru səhifələrimizi burada görə bilərik. Bu navigasiya panelini buradan bağlayaq. Go-to'nun içində burada daha doğrusu Find düyməsinin yanındakı bu əsas əlavə düymənin içərisində Go-to bölməsi var. Baxaq görək Go-to bölməsi nə üçün istifadə olunur? Biz Go-to bölməsində bir səhifədən başqa bir səhifəyə keçmək üçün istifadə edə bilərik. İstəyirsiniz gəlin biraz səhifələrimizin sayını artıraq.
Kopyalayaq, bunu bir neçə dəfə yapışdıraq. Bir dəfə də kopyalayıb yapışdıraq. Səhifələrimizin sayı biraz artsın. Yazı önəmli deyil, nə qədərdir. Biz artıq 586 vərəq yaratdıq burada və buradan aşağıdan gördüyünüz kimi artıq sənədimizin 586 dənə səhifədən ibarətdir. Biz daxil oluruq Find düyməsinin əlavə bölməsinə. Orada Go to pəncərəsini açırıq. Qısa yol düyməsi uşaqlar Ctrl+C-dir. Elə Go to sözünün baş hərfindən yadda saxlaya bilərsiniz. Bayaq Find-dan danışdığımız düymənin isə qısa yol düyməsi burada aşağıda görsənir. Ctrl üstə gələk F hərfidir. Yəni Ctrl F düymələrini kombinasiya şəklində sıxarıqsa bizdə həmin o naviqasiya panelini açacaqdır. Biz burada hal-hazırda birinci səhifədəyik və buradan aşağıdan da görürük. Onu da deyim ki, uşaqlar biz buradakı bu pejin üzərində vurarıqsa da bizdə Go to pəncərəsi açacaq. Mən burada birinci səhifədən bir neçə səhifə sonraya irəliləmək istəyirəmsə, burada page bölməsinə yazıram. Məsələn, 5-ci səhifəyə yerimi dəyişmək istəyirəmsə, 5 yazıb Go to düyməsini sıxa bilərəm. Mənə hal-hazırda 5-ci səhifəyə atdı. 50 yazaramsa 50-ci səhifəyə atacaq. 586 yazaramsa 586-cı səhifə yazaram. Əgər yazacağım rəqəm mənim səhifələrimdən böyük olarsa, məsələn, məndə 586 səhifə var və mən bura 700 yazıram. Onda bu necə bir hərəkət eləyəcək? Gəlib 586-cı səhifədə dayanacaq. Ondan sonra heç bir səhifə olmadığı üçün elə 506-cı səhifəni mənə hal-hazırda əks etdirir. Bu hal-hazırda ekranda gördüyünüz 586-cı səhifədir. Bundan aşağı düşsək, ondan aşağıda bir getməyə yeri yoxdur. Yəni ən sonuncu səhifəmi mənə burada əks elətdirir. Burada mən 700 deyil də, yəni adi bir rəqəm deyil də, qabağında plus minus ədədləri ilə yazaramsa, işarələri ilə yazaramsa, məsələn 586-cı səhifədəyəm, minus 86 yazaramsa, məni 500-cü səhifəyə atacaq. Yəni 586-dan 86-nı çıxaraq 500-cü səhifəyə atacaqdır. Üstə gələk o formasında yazaramsa, üstə gələk 5 yazaramsa 505-ci səhifə atacaq. Bayaq olduğu kimi, mən tutaq ki 505-ci səhifədəyim, amma yazıram minus 1000-ci səhifəyə atsın məni. Yəni 505-dən 1000 çıxanda əslində belə bir mənfi ədəd eləyir. Sadəcə olaraq bizdə ədədlərimiz səhifə nömrələri müsbət ədədlərlə nömrələndiyi üçün, belə bir səhifə tapmadığı üçün bu gətirib məni birinci səhifədə saxlayacaq. Elə təsəvvür edin ki, 505-dən 1-ə doğru hərəkət edir, gəlir görür birdən o tərəfə gedəsi bir yeri yoxdur, qalır elə birinci səhifədə. Birinci səhifədən yenə də üstə gəl 1000 yazaramsa, yəni 1000 səhifə sonraya atmalı. Əslində bu məni 1001-ci səhifəyə atmalıdır. Amma yenə də 586 səhifədən ibarət olduğu üçün gələcək belə 586-cı səhifədə də dayanacaq. Bunu da əyani olaraq göstərim. 586-cı səhifədə burada dayanacaq. Uşaqlar, biz burada təkcə page-ə doğru, page üzərində hərəkətləri göstərdik. Biz section üzərində də line sətirlərimizi neçə sətrə mənə atsın, kommentlər, footnotelar, table'lar, yəni bunlar ayırarıq da bunlar üzərində də hərəkət eləyə bilərik. Məsələn, məni 3-cü sətr atsın, 5-ci sətr atsın, 1000-ci sətr atsın və bu formada da biz bunlar üzərində hərəkət eləyə bilərik. Go to bölməsindən sonra burada replace bölməsi var. Replace bölməsində biraz sənədimizi yuxarı qaldıraq. Bir fragmenti, bunun yeri gəlmişən qısa yol düyməsindən danışım. Şöyle bəlkə də yeganə düymədir ki, bunun qısa yol düyməsi öz tərkibində olan hərflərlə üst-üstə düşmür. Bunun qısa yol düyməsi Ctrl+H-dır. Ctrl+H. Üzərində saxladıqda burada da qeyd olunur. Ctrl üstə gələk H. Çox uşaq həmişə baş hərfləri ilə yadda saxlayır. Ctrl+F, Ctrl+C, birdən Ctrl+R düyməsi kimi nəzərdə saxlayarsınız. Ondan keçən dəfələrdə danışmışıq. Bu sağa görə düzləndirmə düyməsi var. Ctrl+R həmin o düymədir. Yəni replace-dən heç bir əlaqəsi yoxdur. Ctrl+H-ı da uşaqlar həmişə qarışdırır, fikirləşir ki, indi biz onu gələcəkdə öyrənəcəyik. Insert bölməsində olan hyperlinklə baş hərfi, H hərfi ilə başladığı üçün uşaqlar həmişə onu qarışdırır ki, fikirləşir. Ctrl+H düyməsi bizim insertdə yerləşən bu hyperlink düyməsidir. Amma hyperlinkin uşaqlar qısa yol düyməsi Ctrl+K-dır. K hərfi ilə. İndi biz burada bir mətn fragmentini digəri ilə əvəz eləyə bilərik. Hətta bir hərfi, hətta bir sözü, cümləni, nəyi istəsək başqa bir sözlə, cümlə ilə və yaxud da simvolla belə əvəz eləyə bilərik. Məsələn, biz burada yazdığımız Quba sözlərini
Tutaq ki, Gəncə sözləri ilə əvəz eləmək istəyirik. Gəncə sözlərini. Mən mətnimdə olan bütün qubaların deyil də, bəzi qubaların Gəncə sözləri ilə əvəz olunmağını istəyirəmsə, əvvəlcə Find Next düyməsini vurmaqla ilk quba sözünü tapıb mənə göstərməyini tələb edirəm. Burada ilk quba sözünü tapıb mənə göstərir. Bu quba sözünə baxırıq. Əgər dəyişmək istəyiriksə replace düyməsini, dəyişmək istəmiriksə, növbəti sözün axtarılmasını istəyiriksə, Find Next düyməsini sıxırıq. Tutaq ki, bunu dəyişsin. Və gördüyünüz kimi burada quba sözü Gəncə sözü ilə əvəz olundu və digər sözü tapıb gözləyir ki, yəni onun haqqında bir qərar verir. O söz Gəncə sözü ilə əvəz olunsun və yaxud da olunmasın. Find next deyərəmsə, digər quba sözünü tapıb, amma buradakı quba sözünü Gəncə sözü ilə əvəz etmir. Yəni, mən burada növbətisini tap əmrini verdiyim üçün. Replace all düyməsi isə ümumiyyətlə mənim mətnimdə olan 3107 quba sözünü Gəncə sözü ilə əvəz etməyini əvəz edir. Artıq özün mətnimizdə quba sözü, yəni burada rast gəlinə bilməz, çünki bütün qubaları tapıb hamısını Gəncə sözləri ilə əvəz edib. Sonra Home menüsündə, Editing qrupunda Replace-dən danışdıq. Burada Select var. Select all bütün sənədi seçmək üçündür. Qısa yol düyməsi orada da görsəndiyi kimi Ctrl-A-dır və bütün mətni burada seçəcək. Sonra Select Object, əgər bizdə obyekt olarsa, həmin obyektləri seçmək üçündür. Hal-hazırda bizdə heç bir obyekt yoxdur. Bir də Selection Pane var. Məsələn, bizdə burada obyektlər görsənərsə, biz onların istəyirsiniz bir neçə obyekt əlavə eləyək sənədimizə. Bir bunu. İkincisi isə bir dənə də belə bir ulduz əlavə eləyək sənədimizə. Belə bir ulduz əlavə eləyək. Hal-hazırda mən hansısa bir obyektin görsənməyini istəmirəmsə, onun qarşısındakı bu işarəni söndürərək o obyektin müvəqqəti olaraq gizlənməsini təmin edə bilərəm. Hide all, show all düymələri ilə də bunları yerinə yetirə bilərəm. Hansı ki, o mən Selection Pane-i açaraq o işi yerinə yetirdim. Bizim növbəti davam edəcəyimiz tab isə Insert tabıdır.